Günaydın dostlar. Mənim bugün başladığım söhbət yəqin ki silsilə şəklində olacaq. Bu söhbətin məğzində əsasında duran məsələ bizim kimliyimizlə bağlıdır. Yəni biz haradan gəlmişik, hara gedirik, haradayıq. Və biz öz tariximizi düzgün öyrənə bilmişikmi indiyə qədər? Harada səhvlər buraxmışıq, harada uğur qazanmışıq. Bu mövzular ətrafında bir-birinin ardınca silsilə söhbətlərimiz olacaq. Bugün birinci söhbət olduğu üçün bir ümumi məlumat vermək istəyirəm. Ümumiyyətlə, dünya xalqlarının harada doğulması, yaranması və yaxud haradan haraya köçməsi haqqında çox maraqlı məlumatlar var. Azərbaycan türklərinin tarixi haqqında da çox maraqlı kitablar var. Çoxlu əsərlər yazılıb. Hətta Azərbaycan tarixinə aid tom-tom cildlər var. Akademiyanın 98-2000-ci illər arasında çap elədiyi 7 cild Azərbaycan tarixi kitabı var. Rəhmətli Ziya müəllimlə, rəhmətli Yusif Yusufovun birlikdə yazdığı Azərbaycan tarixi kitabı var. Süleyman Əliyarlının çox gözəl bir tarix kitabı var. Redaktor oldu, müəlliflərinin də əksəriyyəti tanınmış tarixçilərimizdir. Beləliklə, çoxlu tarix kitablarımız var. Yəni, Azərbaycanın tarixi ilə bağlı. Amma bu tarix kitablarında çatışmayan bir cəhət var. Doğrudur, o kitablarda ölkəmizin ən qədim çağından, hətta 2 milyon il bundan qabaq başlamış tarixindən daha günümüzə qədər gəlib çıxırlar. Bu ərazidə, yəni Azərbaycan türklərinin yaşadığı ərazilərdə paleolit dövründən, ümumiyyətlə daş dövründən, Eneolit dövründən və hətta son illərə qədər bu tarixi əsərlər xronoloji ardıcılıqla gəlir. Bu ərazidə qurulmuş dövlətlərdən söhbət gedir. O dövlətləri quran sülalələrin adlarından gedir. Bu ərazilərdə hansı deyək ki, növ heyvanlar yaşayıbdı, yəni bunun faunasından, florasından hansı bitkilər yetişir, hansı ağaçlar var, bunlardan yazılıbdı. Bəyək dediyim kimi, qurulan dövlətlərin tarixindən yazılıb. Adətən də Azərbaycanda dövlətçilik tarixi Man eli ilə başlayır ki, bunu kitablarda Manla yazırlar. Əslində onlar Man boylarıdır, Man tayfalarının qurduğu. Manadan sonra Mad gəlir, ona da Midya deyirlər, o da yanlışdır. Mənbələrdə Mada gedir o. Və sonra bu ərəziyə gələn, deyək ki, İran dilli tayfaların qurduğu dövlətdən gedir, Əhəmənlərdən, sonra Partlardan gedir ki, ona Parfiya deyirlər, sonra Sasanilər və daha sonra, deyək ki, Quzey Azərbaycandan bağlı Xəzər İmperiyasından birə söhbət gedir. Quzeydə Alban dövlətindən söhbət gedir. Daha sonra xilafət yaranından sonra İslamlaşma ki başlayır burada. Və bu əraziyə gələn, Orta Asiyadan gələn Oğuz Səlcuqlarla bağlı çox maraqlı tədqiqat əsərləri var, kitablar var. Və ən acınacaqlı halda odur ki, bizim buradakı Azərbaycan türklərinin tarixini həmin Oğuz Səlcuq gəlişi ilə bağlayırlar. Və deyirlər ki, burada güya başqa xalqlar yaşayırmış, həmin Oğuz Səlcuqlar gələndən sonra burada yerli əhalinin dili türkləşdi. İndi biz həmin o türkləşmiş yerli xalqıq. Amma hansı xalqıq nədir? Bunun dərininə getmirlər, ümumiyyətlə, qədimi ümumiyyətlə türk saymırlar. Və bu ən böyük qüsurlardan da biri odur. Halbuki, mənim eləyəcəyim bu silsilə söhbətlərdə görəcəksiniz ki, biz, yəni Azərbaycan türkləri, bu ərazidə aborigin xalqıq.
avtoxton xalqıq. Yəni ən qədim çağdan bu günə qədər biz burada yaşayırıq. Düzdür, Oğuz Səlcuqlar gəlib bura, amma vaxtı ilə Oğuz Səlcuqlar buradan getmişdi. O gedənlərin bir qismi qaldı Orta Asiyada, bir qismi də təzədən qayıtdı bura. O gəlmə deyil, qayıtmadı. Bütün məsələ bunun üzərindədir. Bu cür məsələlərdən bəhs eləyən deməli, nəzəriyyələr var. Nostratik nəzəriyyə var, Barial nəzəriyyəsi var, Ural Alta nəzəriyyəsi var idi. İndi Ural atdılar, gördülər özündə Ural doğrultmadı, qaldı Altay nəzəriyyəsi. Və son 250 ildir o Altay nəzəriyyəsi üzərində deməli, tarix əsərləri yazılır və hər şeydə çalışılır ki, o Altay nəzəriyyəsinin verdiyi ölçülər içində olsun. Amma bizim son 30 ildə apardığımız tədqiqatlar, tək mənim yox, Quzey Azərbaycanda olan dilçilərin, tarixçilərin, qədim dövrünə məşğul olan uzmanların gəldiyimiz nəticə onu göstərir ki, Altay nəzəriyyəsi özünü doğrultmur. Ümumiyyətlə, o nəzəriyyə deyil, o bir fərziyyə idi, atılmışdı. Bugünə qədər də elmi şəkildə Altay nəzəriyyəsi sübut olunmayıb. Yəni, sübut olunmamış bir nəzəriyyə əsasında bir xalqın tarixi yazılanda, əlbəttə, orada ortalığa çoxlu suallar çıxır. Məsəl üçün, ortalığa 100 sual çıxırsa, onun 90-ına Altay nəzəriyyəsi cavab verə bilmir. Niyə? Çünki o nəzəriyyə həm sübut olunmuyub, həm də yanlış nəzəriyyədir. Yəni, türklərin ata yurdunu Azərbaycanda yox, gedib Sibirdə axtarırlar, Monqolistanda axtarırlar. O da özünü doğrultmur. Ona görə biz son 30 ildə, şəxsən mənim apardığım tədqiqatlar, bir 9 cilddə kitab halına döndü. O 9 cild, ona 9 bitik adı vermişəm. Azərbaycan türklərinin İslama qədərki tarixi. 9 cilddədir. 9 bitik. Və o 9 bitik birinci səhifədən axırıncı səhifəyə qədər Altay nəzəriyyəsinin əleyhinə yeni bir nəzəriyyə ortalığa qoyubdur. Urmu nəzəriyyəsi. Yəni, Urmu gölünün adından götürülüb, çünki mərkəz ora sayılır. Urmu nəzəriyyəsinə görə isə ortalığa çıxan qədim tarixlə bağlı ortalığa çıxan sualların əgər 100 sual ortalığa çıxırsa 100-ünə də cavab verilir. Özdə bəlgələrlə elmi şəkildə. Bu onu göstərir ki, biz söhbətimizi Altay nəzəriyyəsi yox, Urmu nəzəriyyəsi əsasında aparacaq. Ona görə bu arayışı əvvəldən verdim ki, biz bir-birimizi rahat, asan başa düşə bilək. Urmu nəzəriyyəsinə deməli, keçməmişdən əvvəl mən bir-iki xəritə göstərmək istəyirəm, bir-iki şəkil göstərmək istəyirəm. Bu, ata yurtla bağlıdır. Yəni, hər bir etnosun özünün ata yurdu olur. Yəni, bir insan bir kənddə, bir kəndin bir məhəlləsində, bir məhəllənin bir evində doğulduğu kimi, etnoslar da, xalqlar da yer kürəsində müəyyən bir yerdə doğulur. Orada yaranır. Yəni, o etnosun danışdığı dil də orada formalaşır. Həmin yer, həmin etnosun, yəni xalqın ata yurdu sayılır. Və indiyə qədər türk xalqlarının ata yurdunu harada axtarırdılar Altay nəzəriyyəsinə görə? İndi o harada axtardıqlarının, mən bir neçəsinin adını çəkmək istəyirəm. Deməli, bu işlə müxtəlif alimlər məşğul olub. Çox müxtəlif, özdə məşhur alimlər, türkoloqlar, şərqşünaslar, qədim tarix üzrə uzmanlar. Və bu alimlər Altay nəzəriyyəsinə görə türklərin ilkin ata yurdunu Doğu Asiyada verirlər bəziləri. Məsəl üçün, Mengiz məşhur alimdir, o Doğu Asiyada verir. Uzaq doğuda verən var, Mancuriyada, Xingan dağlarında, məsəl üçün, məşhur Ramstid türklərin ata yurdunu o tərəflərdə, yəni hətta Mancuriyadan da o an aparır. Mancuriya ilə Manqalistanın güneyini ata yurt sayan türklər üçün Parkirdir.
Amur çayı dolaylarını, Amur çayı qıyılarını Yavuz Edibadlı bir türk alimi var, o veribdi. Baykal gölünün deməli doğusunu, şərq tərəfini atayurt kimi götürən Tomaşıqdır. Baykalın güneybatısını Kopes götürüb. Baykalın Baykaldan Qobu çölünə qədər olan ərazini Çayız adlı alimin fikrinə görə oradadır Atayurt. Altay dağlarını Atayurt götürən Klaportdur, Hammerdir, Şotdur, Kastrendir, Vanveridir. Altayın doğusunu götürən Radloftdur, Ligettidir, bunlar da məşhur alimlərdir, türkolog alimlərdir. Altay Qırğız bozqurtlarını götürən Menkindir. Tanrı dağlarını, yəni Tiyanşan dağlarının ətəklərini götürən və həmin ətəklərdən Asiyanın quzey-batı bölgələrini Atayurt sayan Stigovskidir. Bu polyak alimidir. Tanrı dağlarının bölgəsini, Tanrı dağları olan bölgəni götürən Almasidir. Tanrı dağlarının quzey-batı yaxaları ilə Aral gölü arasını götürən De Guignes, Zəkivəli Toğan. Altay və Ural dağları arasıyla Aral gölü bölgəsini götürən Nemet, Macar alimidir, məşhur alimdir. Ural-Altay arasını götürən Rasyonidir. İrtiş-Ural çayları arasını götürən Ziçdir. Orta Asiyanı götürən Popbedir, Şəmsəddin Günaltaydır və s. Fikir verdiniz, nə qədər məşhur alimin adını çəkdim, hərəsi də Türklərin ata yurdunu bir coğrafi məkanı göstərir. Amma nəyə əsasən göstərir? Güya həmin ərazidə türk dilində yazılı yazı tapılıbdır. Yazının tarixi deyək ki 5000 ildən o ana getmir. Amma etnosun tarixi aşağısı 20000 ildir, 30000 ildir. Yəni bugünkü bəlgə ilə xalqın tarixini aparıb orada bağlamaq olmaz. Etnosun tarixini, ata yurdunu müəyyənləşdirmək üçün birinci antropologiya elmidir. Yəni, həmin ərazidən çıxan skeletlər əsasında sübut olunmalıdır ki, hə, bu etnos türkdür, deyək ki, filan tarixdən burada yaşayır, bu buranın vətənidir. İkinci arxeologiyadır. Arxeologiyanın etnik atributlarıdır ki, gələcək söhbətlərimizdə bundan. İndi Allaha şükür elm o qədər inkişaf eləyib ki, hətta DNK-lar, Avropada buna DNH deyirlər, DNH-lar üzrə tədqiqatlar aparırlar, hətta o torpaq altından çıxan deyək ki, skeletin DNH-ları üzərində bunlar izah verirlər ki, bu adam harada doğulubdur, hansı coğrafi şəraitdə bu yetişibdir, hətta bunun yeyib içməyi nə olubdur və s. Yəni, elm o qədər inkişaf edib. Və bütün bu bəyəxtən adlarını sadaladığım alimlər ki, Altay nəzəriyyəsi əsasında türklərin ata yurdunu Aral gölündən daha Mancuriyə qədər, uzaq şərqə qədər müxtəlif bölgələrdə göstərirdilər, onlar heç bir elmi bəlgiyə əsaslanmırlar. Sadəcə fərziyyə şəklində ortalığa atılmış Altay nəzəriyyəsinə əsas götürürlər ki, Altay nəzəriyyəsinə görə türklərlə monqollar qohumdur və monqollar da Monqolistanda yaşadığı üçün yəqin ki, türklər də oradan gəlibdir. Ora türklərin Altay teoriyasına görə olur Atayurt. Halbuki bunun gələn söhbətlərimizdə də görəcəyik ki, elmi bəlgəsi, elmi sənədi yoxdur bunun. Nə antropoloji baxımdan, nə arxeoloji baxımdan, nə qlatogeniz baxımdan, nə DNH-lar baxımdan və s. Bu anlamda biz bu deyilənləri kənarda saxlayırıq, gəlirik, deməli, Urmu nəzəriyyəsinin üzərində. Urmu nəzəriyyəsinə görə Türk etnosu ön Asiyada yaranıbdır. Bunun bəlgələri var. Arxeoloji, antropoloji,
qlottogenez, tarixi coğrafiya, tarixi demografiya və s. və s. Bunlardan geniş söhbət eləyəcək. Qayaüstü rəsmlərdən tutmuş, daş bəlgələrdən tutmuş, xalq xalça üzərindəki naxışlardan tutmuş, nəhayət yazının ortalığa çıxandan sonra o yazılı qaynaqlara görə də görəcəyik ki, Altay nəzəriyyəsi yox, Urmu nəzəriyyəsi ortalığa çıxan suallara cavab vermək qüdrətindədir. İndi imkan varsa, biz o xəritələri göstərib, xəritələrin üzərində istəyirəm bu nəzəriyyənin ortalığa qoyduğu ölçülərdən biraz söhbət eləyək. Mən söhbətimizi bu xəritələr, şəkillər üzərində davam elətdirək. Bax, bu gördüyünüz sxem xəritədə, deyək ki, bir 10 min il bundan qabaq xalqların yarandığı yerlər göstərilibdir. Məsəl üçün, o sol tərəfdə qırmızı xəttlərlə ki verilib, Qaradənizin yuxarısı, təxminən indiki, deməli, Almanya, Macaristan ərazilərdə ora aiddir, o Hind-Avropa xalqlarının yarandığı yerdir. Yəni, Hind-Avropa xalqlarının ata yurdu oradadır. Bu elmdə təsbit olunubdur və Hind-Avropa tarixşünaslığı da bunu bu cür qəbul edibdir. Orada mübahisə yoxdur. Niyə yoxdur? Çünki onlar nəzəriyyəni düz qoyubdur. Ata yurdu düz müəyyənləşdiribdir. Hind-Avropa nəzəriyyəsi məhz onların ata yurdunun Avropada olduğunu ortalığa qoyur və həm də ona əsaslanır. Və ondan aşağıda Kiçik Asiyada, bu Kiçik Asiyada Proto Anadolu boylarıdır ki, onlar haqqında o qədər də məlumat yoxdur. Çünki o əraziyə sonradan çoxlu başqa dilli xalqlar gəlib, orada qarışmalar olubdur. Bu lap aşağıda Ərəbistan yaylasının quzeyidir. Orada Proto-Sami boyları yaranıb. Yəni, Proto-Sami boyları dedikdə biz qədim Akkadları, Asurları, Arameyləri, Yahudiləri, bugünkü Ərəbləri nəzərdə tuturuq. O xalqların kökü məhz burada yaranıb. Ona görə bu ərazi, yəni Ərəbistan yaylası, Proto-Sami boylarının ata yurdu sayılır. Bu tərəfdə, yəni bu Bars körfəzinin çağında Proto-Dravid boylarıdır.